Celahın ikinci bölümün ikinci kısmına çözeltilerin birleşim özellikleri. Çözeltilerin birleşim özelliklerine de bir neçə birleşim özelliğimiz var. Yani diri ki, ne zaman su donar, ya, ne zaman su buharlaşması. Bu mozolar üzerinde hesabi, bir de ikinci kısımda hesabi suallardır. Yani bu mozolar üzerinde ne zaman su donar, ne zaman su buhar olar, bunlar üzerinde hesabi suallar hal edirik. Ondan altı istedim, gəlin bir şey üzerine ki, bir tarifimiz var. Uçucu olmayan maddeler. Uçucu olmayan maddeler. Uçucu olmayan maddeler nədir? Yani gazlı, gaz olmaqdı, burada yazılıbdı. Uçucu olmayan maddeler non-volatile. Çözeltinin donma ve kaynama noktası saf çözücünün donma ve kaynama noktalarına farklıdır. Uçucu olmayan çözünen çözeltinin kaynama noktasını yükseltip donma noktasını düşürür. Çözeltinin kaynama noktasını yükseltip donma noktasını düşürür. Yani donmak şeyti düşürür. Yani uçucu olmayan o şeylerde edebilmez buhar olsun. Yani gazlı, yani gaz olmağa meyli olmayan maddelerdir. Gaz olmağa meyli olmayan maddelere uçucu olmayan madde denir. Yani uçucu yani uçmaz, gazı uçmaz. Yani gaz olmayan, meyli olmayan maddelere uçucu olmayan madde denir. Celağın donma noktasının düşmesine. Birinci. Varımız, üstenemiz var. Birinci. Donma noktasının düşmesi, yani delta tf eşittir kf çarpı m. Bu donma noktasının düşmesidir. Donma noktasının düşmesi. Bu da molalitedir. Molalite kafede her vakit özü verir bramza. Delta tafe kafe yani ifade edilir ise mol bölü ile, delta tafe ise silizi ile ifade, aşağıda verilen örnek ile, yani 2-3 örnek sorusu. 2-3 örnek sorusunu hal edək. Baxaq nədir soruda? Diri 17.1 gram sukaroz ve 200 gram sudan hazırlanan çözeltinin donma noktasının düşüşü kaçdır? 17.1 gram veribdi biləmizə. 17.1 güzel yazaq. 17.1 gram karbon 12, hidrojen 22, oksijen 11, yani sukaroz ve 200 gram su. 200 gram su. Burada yani bilamıza ne vermeyipti? Molalitane taparığımız. Su hazırlanan çözeltinin donma noktasının düşüşü kaçtır? Çözeltinin fiili donma noktası da kaçtır? Yani dire delta tefe ve tafe yalğız çözeltinin donma noktası ve tafe yalğız ne kadardı? Tamam, bunu hal edək. Kuralımız nədir? Delta tafe eşittir kafe çarpı kafe çarpı m. Kafe'nin özde bir tablomuz var. Çoxluq sudan ətər verilir. Suyun kafesi, yani molal donma noktası, yani molal donma noktası kafe, molal donma noktası kafe, yani molal donma noktası. Suyun kafesi -1.86'dır. Bunu özü verir bilmemize. Kafe eşittir. -1.86.
Bu da bir əzbərimiz olsun özümüzün. Tabloda var, kitabda da verir, biz de bir özümüz əzbərimiz olsun. Çünkü imtihanda da bunu bəyəmizə verməzlər, bir əzbərimiz de olsa özümüz yazağın. Diriminin dolma noktasının düşüşü kaç, yani təfəni istirbəmizdən. Onun altı kuralımızda bunu istirir, bunu da verib de, yani bir yoxdur, edər bir de yoxumuzdur. Gelərik bunun kuralını yazarıq. Mol sayısı böyle, M, yani kütlə kilogramdan eşitdi. Bunun şey dedik, ne zahir olur? N eşitdi. Ne kadar veribdi? 17.1 gram. O da 342.44. Baxaq birden. Ha, tamam. Eder 0.0500 mol. 0.0500 mol. Bu çıxdı. Gəlik bir de 0.0500 koyarıq yerine. Bundan ne kadar verib tübləmizə? 200, hani burada 200 gram, yani 0.2 kilogram. Xaxmirin sonucu ne kadardır? 0.2 kilogramın 0.250 molalite çıxırı. 0.250 molalite. Bu molalitəmi tapdıq. Gəlik burada yerine koyarıq. Kf ne kadar? -1.86 çarpı molalitemiz de çıxıbdı 0.250 molalite. Bunun sonucu ne kadar çıxar? Bu çıxar -0.465. -0.465 silizi, yani derece ile abqada kabinadır. Delta tifi. Bu delta tf'ni tapdıq. Qeyr biləmizdən şeydə istirdir. Çözəltin fiili dolma noktası kaçdır? Çözəltin fiili dolma noktası bir qeyr kuralımız da istəməl edərik. Onu istəyərik. Çözəltin dolma noktası eşittir delta tf artı çözücünün dolma noktası. Çözəltin dolma noktası varımızdır. Qəbiləmizdə burada çıxıbdı. 0.465 dərəcə çıxıb. Çözücünün donma noktası, yani su neçə dərəcədə donar? 100 dərəcədə donar. Su deyim 100 dərəcədə qaynar, 0 dərəcədə donar. Dəyərik 0 artı, burada dəyərik, 0 artı, eksi 0.465 eşittir edər. Eksi 0.465 çözəltinin fiili donma noktasıdır bu. Çözeltinin fiili donma noktasıdır. Bu da çözücünün donma noktası K sıfırdır. O da K çözeltinin donma noktasının düşmesiydi bir de. Donma noktasının düşmesi. Bu sonuçta çözeltinin fiili donma noktası çıxar bamızdı. Ondan sonra bir örnek var. O örnekte de molalite istirir. Yani bamza delta tf veribdir. Kf de zaten özümüz ezberimizdadır. Biz molalite istirir. Bunu veribdirse bunu yerine koyarıq. Bunda öz şimdi zarıq bunda burada. Eğer molalite istesem molalite diyarıq eşittir bu kuralda. Getirək bura. Molalite eşittir. Özünə olan düşer aşağıya. Kf yuxarıda da delta tf yazarıq. Biz nədir yerine koyarıq. Uygulamalı sorularımız var. Uygulamalı sorular 4 sorudur. Lar özümüz de bir yolda hale edəğin. Kada hatta daha fazla anlayağın, daha fazla bilağın. Nədir, nədir öcü? Sörəcə ləğın ikinci mozuğumuza kaynama noktasının yüksəlməsi. Aynen yolda, aynen həldir.
Mesela. İkinci mavzumuz kaynama noktasının yükselmesi. İkinci. Kaynama noktasının yükselmesi. Aynen kuraldı. Bu kere bak o donma noktasının düşmesi. Yani donma bak İngilizce ile freezing F tanıydı. Biz bu kaynama yani boiling. Delta TB eşitti. Bu kere KB orada F koyardı. Burada KB çarpı M. Aynen yol aynen haldi. Örnek hali dağımınıtı. Diri 400 gram suda 20.1 gram elektrolit olmayan bir çözünenden oluşan çözeltinin kaynama noktasının artışı kalsiyum çözünürlüğü molekül ağırlığı 62.0 gram ise oradan verip madde molekül ağırlığıdır elektrolit olmayan bir çözünen maddedir. 400 gram koy yazalım burada. 400 gram su yani bu olur 0.4 kilogram 20.1 gramda elektrolit olmayan bir maddedir. Bunun hem molekül ağırlığını da verip de bilmemize. Çünkü bilinmeyen bir maddedir. Kanada 62 gramdı. Bunu halledek. Kuralımız neydi? Neydi? Delta TB eşitti KB çarpı M. KB çarpı M'di. M'miz molalitemiz yoktu. Molalite eşitti. N mol sayısı böyle. M kütle. Bu kerabımız da yoktu. N eşitti. Mol sayısı M eşitti. M. N eşitti. M böyle molekül ağırlığı. Bunu verip tabelamıza 20'de, 20.1'de, molekül ağırlığı da 62'de, bak aklına da çıkıptı. 20 o da 0.324 çıkıp. Halimiz olsun. 0.324. 324 mol. Gəlliq bunu bir də yerinə qoyarıq. Eşitdi. 0.324 mol. Böyle kütlədə nə qədər veribdi deyədik. Edər 0.4 kilogram. O nə qədər çıxar. 0.810 molalitə. 0.810 molalitə çıxdı. Bir də gəlliq nə qədər yerinə qoyarıq. Delta təbə. Eşitti KB çarpı molalite eşitti KB ne kadar 0 point min de öz veripse 0.51 çarpı 0.810 eşitti çıkar 0.41 derece. Kabıda nerede? Kaynama noktasının yükselmesi 0.41 derecede kaynama noktasının yükselmesi olur. Çünkü bu suda eğer elektrolit olmayan bir çözünendi. Benim de uygulama sorular var. Uygulamalı sorularımız var. 4 soruda 1, 2, 3, 4 her 4 sorunu 4. soruda aydan ve istercimiz var bilmemizden. Bu uygulamalı sorulardan İmtihanda çoxluq gətirir. Yoxsa da bölüm tekrarının sorularının imtihanda gətirirler. Gələn 3-cü mövzumuza ozmotik basınç. Xatırıq. Ozmotik basınç. 3-cü qoy yazaq. Ozmotik basınç. Ozmotik basınç hem kaynama noktasının yükselmesinden, yani bu şekilde, hem kaynama noktasının yükselmesi de hem de donma noktasının düşüşü de.
Hem donma noktasının düşüşü hem de kaynama noktasının yükselmesi. Ozmotik basınç aynen halde. Biz burada bir farkımız olur. O da nədin de hal edərik. Qəbirdə biləmizə mol sayısı ilə də çarpı. Çarpı mol sayısı edərik. Bu örnək hal edəğin diri 62.5 gram baryum nitrat. 62.5 gram BaNO3 by 2 1 kilogram suda. 1 kilogram su. Tamam. Mine ne diye kilogram suda çözeltteki suyun beklenen donma noktasının düşüşü. Yani delta TF istiri bizden. Delta TF eşitti KF çarpı M. M burada hal ettikken ne zayi çıkar? M'in hemen şeyini yazarım. K M eşitti. Molalite yani eşitti. Sıfır point 239 mol BaNO3. Bu mes çıxdı. Ozmotik basınçdan inərik. Farkısı nədir? BaNO3-imiz var. By 2. Bunu ayrıştırırıq. Ba artı 2 NO3 eder. Ba artı 2 NO3. Yani burada 1, burada da 2. Toplam 3. Toplamda 3 mol varımızdı. Gəlin bir de delta TF eşitti. KF çarpı M çarpı UT edərik. Burada ozmotik basınçta farkısı baz ABDK çarpı mol sayısını edərik. Eşitti. KF nə qədərdir? -1.86 çarpı 0.239 bol çarpı UT edərik. Kə sonuç çıxar. -1.33 dərəcə. Bu da ozmotik basıncın həliydi. Açıqlamasıydı. Və 2-1 mövzumuzun da sonuna gəldik. Uyğulamalı sorularımız var ozmotik basınçda. 1-2-3 sorudur. Onlar da özümüz yerdə həll edərik. Daha itirdik, daha fazla anlarıq. Və 2-ci bölümdə mövzumuz abqadadır. 2-2 tekrar var. 2-2-nin tekrarı. 1-2-3-4-5 sualdır. 5-ci eleştiriler düşünmelerden çox sual gətirirlər. Yəni, xəbərimiz olsun bunlardan. Yani burada tamam özüm məktəbdə çoxluq yani diğer sınıflarda həll etməzdik. Deyərdik eleştiriler düşünmə bir şey deyəcə həll olmasın. Bəs altınızda nələr eleştiriler düşünmələrdən çox sual gətirirlər. İkinci bölümün sonuna gəldik, bitirdik. Həz edirəm gələğin üçüncü bölümə. Üçüncü bölüm asit ve bazlardı. Yani dördüncü bölümde üçüncü bölüme rabıttı. Biz neydi üçüncü bölümde? Biz şerhiyatdı. Üçüncü bölüm asitler ve bazlar. Asitler ve bazlar.
Asid və bazlar nədir? Günlük həyatımızda asid və bazlardan çox şeyimiz var. Məsələ, bir şey tırş olanda, yəni tırş olanda gəlində ağzımıza, biz mən də bilmərik, mənə deyəxin asid tibi. Bəz nədir? Asidin bir tərifinə gəlsək, asid nədir? Ekşimsi bir tada sahibdir. Əgər hər bir tad, ekşimsi bir tada, yəni məsələ limon kimin, ekşimsi bir tada var isə, nə deyilir? Asiddir. Yəni, əgər günlük həyatdan, hələ demirəm, elementlərdən, gəlsək kimyayı elementlərdən bəhs etmirəm, hələ deyirəm, günlük həyatımızdan. Əgər hər birisi ekşimsi bir tadı var isə, bu asiddir. Əgər acımsı, yəni bir acı, bir acı dadı var isə, bu nə deyilir? Bas. Məsələ, sabun. İndi sabunun, yoxsa digər şey maddələr, paklıq istəmələ olur, onlar həmsi bazik maddələrdir. Əgər hər bir tad, yoxsa hər bir maddə ekşimsi isə, bu nə deyilir? Asid. Və hər bir tad və hər bir maddə acımsı isə, bu nə deyilir? Bazik. Bir də adlandırılmalarımız var asidlərdi. Diyağın asidlərin adlandırılması. Diyağın bu florumuz var. Flor yarısı nə deyərik? Flor, yoxsa floridin. Əgər cəsək mənə isək asid adidən olur HF. HF-in də adı nədir? Hidro mənə isək asid. Hidro florik asid. Qeyr örnəkimiz var, klor. Yalqız klordur, bu necək asid olur? HCl, yəni hidroklorik asid. Bunlar olur asidli. Yalqız flordur, yoxsa yalqız klordur, yoxsa yalqız iyotdur, bromdur, yoxsa sülfürdür. Bunlar necək asidli olur? Hidroflorik asid, hidroklorik asid, hidrobromik asid, hidroiyodik asid, hidrosülfürik asid. İkili asidlərin adlandırılması da varımızdı. Asetik asid yalqız olur asetat. Anoyan, ha, yalqız adı asetatı, etsək biləsin asid, asidli, olur asetik asid. Özü karbonatı, olur karbonik asid. İodat olur iodik asid. Hipoklorik, hipokloroz asid. Klorid, kloroz asid. Mənim asetatın örnək verim belə uzak, ikili maddələrin. CH3COO. Bu nədir? Asetat. Bu asidli bir maddədir hocam. Etsək asid olur CH3COOH olur asetik asid. Asetik asid. Yəni bu ikili maddələrin adlandırılmasıdır bu. Asidli maddələrdə. Kloroz asid, klorik asid, perklorik asid, nitroz asid. Nitrik asid, fosforoz asid, fosforik asid, sülforoz asid, sülfürik asid. Bunlar asidli maddələrdir. Dəyə bazı yaygın endüstriyel asidlərimiz var. Birinci, sülfürik asid. Sülfürik asid dünya çapında ən çox üretilən endüstriyel. Bu sülfürik asiddir, nitrik asiddir, fosforik asid, hidroklorik asid, asetik asid. Bunlar çox ya həyatımız, yəni həms həyatımız da var, ya məamələrdə istəmələr, yoxsa yevlərdə istəmələr. İndi məsələ, asetik asid kimin qablar biz turşis istəmələ edərik, tırş bir maddədir. Nitrik asiddir, sav durumda uçucu və kararsız bir sıvıdır, ancaq suda çözündüyündə daha kararlı hələ gedir. Nitrik asidin su çözərdə sənayədə geniş kullanım alanına sahibdir. Bu asid proteinlərə sarı bir rəng kazandırmaqdadır. Sülfürik asid nədir? Suyu əmmə qabiliyyəti sayəsində konsantrə sülfürik asid suyu etkili bir şəkildə qaldırma. Bunun üçün suyu kəndisi ilə tepkiməyə girmə qazlardan, şəkərdən və digər orqanik maddələrdən giderir. Şimdi bu sülfürik asid. Fosforik asidimiz də var. Hər yıl fosforik asidin böyük bir qısmı gübrə və hayvan yemi sənayesində kullanılır. Fosforik asid, yəni gübrə və hayvan yemi sənayesində kullanılır. İnşallah gələcək dərs hidroklorik və asetik asid və bazlar da şərh edərik. Bugünkü dərsimizin sonuna gəldik. Məmnun.